Senin kadı. Ha? Hop hop. Deyən görüm qəpiyim var. Atın başına. Ha? Ha. Oh. Ala. Oh. Qəpi, deyən. Qəpi yağacaq. Neçə qəpi idi? 10 qəpi. 20 qəpi. Deyən. Deyən. Oh. Neçə qəpi oldu? 40 qəpi bəsidir. Hələ çoxdur, bəsdir. Yox, sən oyna. Oyna. Xoşum gəlmədi, deyən 10 qəpiyi götürüm. Tez-tez oyna. A, bu da xoşum gəlmədi, 10 qəpiyi də götür, hanı? Ha, biraz tez-tez, ay, soğub, 10 qəpiyi qayıdır. Hop. Birinə qata. Belə oynamırlar. Səhv oynayırsan. Aşa, tullan düş, tullan düş. Aşa, tullan düş. Dayanma. Ayaqların görsənməməlidir. Qəpikləri taftama. Hoy, hoy, hoy. Ay, yavaşladın, götür 10 qəpiyi. O da götürün 10 qəpiyi. Yığın bir-bir. A, tez-tez oyna, təzdən verək, deyən. 10 qəpi, deyən təpi atım. Gətir. Başı gətir. Ay, dəymədi. Ha, ha. 2 saat mən daha gedəcək. Ha, deyən də sən də. Başdan pulları götür. Çəkmirdi, ver bura. Vermirsən ki, deyən bunları dalana verməyəcəm. Ay, sağ ol. Başda. Neçə qəpi idi? 40 qəpi idi, hə? Yəni, evə gedəcəm, 30 qəpi mənim yol pulu. 10 qəpi, oyna 10 qəpi verəcəm sənə. Yaxşı, fırran, fırran, fırran. Ay, soğuk, göydə 3 dəfə fırran, 30 qəpi. Hərəsində 1 dəfə fırrandı. 2 dəfə, 3 dəfə. Ya, qabağından adam çəkdi. Başdan elə, sayılmır. Axşam YouTube-dasan. Yoruldun? Apıl qazanan yorulmalıdır da, halal olsun qoy. Duyan, 10 qəpi, getdi, kəllə vurmasını verməyəcəm. Hop, 10, 20, 40,